Xoş gördük əziz tamaşaçılar, futbolumuz Verli Şefirdədə Azərbaycan futbolundan danışırıq. Ötün həftə futbolumuzda baş verənləri verilişimizin daimi eksperti, Sportala saytının təsisçisi Emin Abbasovla müzakirə edəcək. Emin, xoş gördük, salamlayıram səni və təbii ki tamaşaçılarımızı da. Çempionatımız artıq yavaş-yavaş finiş xəttinə doğru irəliyir. Mövsümün bitməsinə 6 tur qalıb, amansız mübarizə gedir, çempion bəllidir, sonuncu yerin sahibinin sahibi artık bəllidir, sadece rəsmiləşməsi qalıb, bir kütür sonra biz bunu biləcəyik. İkinci, dördüncü yerlər uğrunda, Avrokuboklara düşmək uğrunda gərgin mübarizə var və başlayaq əlbəttə ki, əvvəlcə o 30-cu turda qeydə alınan nəticələr və turnir cədvəlindən. Beləliklə, 30-cu turda Sumqayıt Zirən maçı, turun açılış maçı idi, 0-0 hesabıyla bitdi. Turun digər 4 oyunu isə çox məhsuldar alındı, 17 gol. Qəbələ Turan Tovuz 1-2, Neftçi Arazın Axçıvan 3-0, Səbail Kəpəz 3-3, Sabah Qarabağ 3-2. Qarabağ artıq çempionluğunu çoxdan bəlli edib, Neftçi ikinci pilləyə qalxdı. Zirə Sumqayıt 6 xallıq maç idi, 0-0 hesabıyla bitdi bu maç. Sabah çox önəmli qələbə qazandı Avrokuboklara düşmək uğrunda. Turan Tovuz son dəqiqədə vurduğu qolla şansını xeyli artırdı və təbii ki sonrakı yerlər də artıq bəllidir. Səbail Araz, Naxçıvan, Kəpəz, Qəbələ. Başlayaq Emin, turun ən maraqlı maçlarından biri Qəbələ Turan Tovuz maçından. Turan Tovuz son saniyələr qoluyla qələbə qazandı. Ümumiyyətlə, Qəbələdə çox dramatik bir maç alındı və mən hələ ötən verilişlərimizdə də deyirdim ki, bugün Turan Tovuz üçün ən önəmli olan məsələ inanmaqdır. Çünki Ayxan Abbasovun Turan Tovuz klubunda iki ardıcıl mövsümü var və hər iki mövsüm qəribə keçir, kəsməkeşli biraz yüksəliş olur, eniş olur, sonra təzdən yüksəliş müşahidə edirik. Və haradasa mahiyyət etibarilə bu mövsümdə ötən mövsümü xatırladır. İndi ötən mövsüm ola bilər bir qədər geridə qalmışdı Turan Tovuz, amma bu dəfə görürük, əsas rəqiblərin büdürəməsindən istifadə edən Turan Tovuz Avrokubok zonasına çox yaxınlaşıb. Və bugün Turan Tovuzun artıq Avrokuboklara yollanması yalnız xəyal arzu yox, kifayət qədər real bir tapşırıqdır. Sadəcə bunun üçün inanmaq lazımdır. Futbolçular mental özlərini Avrokuboklara vəsiqə qazına biləcəyinə inandırmalıdırlar. Hər şey inamdan başlayır. Çünki seleksiya baxımından Turan Tovuz çox doğru işlər görüb, bunu xüsusi vurğulamalıyıq. Digər tərəfdən Ayxan Abbasovun təcrübəsi böyüdü. Bilirik, Zirə ilə Avrokuboklarda oynayıb, Avropa Liqasında mərhələ adlamış məşqçidir. İki dəfə Sumqayıt Avrokuboklara çıxarıb. Yəni, məşqçi olaraq onda Avrokuboklara hazırlayacaq bir komanda bacarığına malik mütəxəssisdir. Yəni bunu bacarır və bu oyuna gəlincə, bax, biz həmişə heyət genişliyindən danışırıq ki, bir komandanın mövsüm boyu uzun marafonda uğurlu olması üçün heyət genişliyi çox vacibdir. Çünki xüsusən mövsümün sonlarına artıq zədələr çoxalır, cəzalı duruma aparıcı oyunçular düşür, belə də heyət nə qədər geniş olsa, məşqçi nə qədər rotasiya imkanına daha çox malik olsa, o zaman onun görəcəyi iş və göstərəcəyi nəticələr də buna ardasa uyğun olacaq. Və baxırıq ki, Turan Tovuz həqiqətən yaxşı heyət yığıb və xüsusən məsələn Qəbələ ilə bu səfər oyununda bilirdilər ki, çətin olacaq, çətin səfərdir. Çünki Kaxaber Çıxadadzı Qəbələyə gələndən bəri hələ ki qələbələri yoxdur və gec-tez onlar da qələbə qazanmaq istəyirlər. Düzdür, artıq sanki hamı barışmış kimi gəlir mövcud durumdan. Bilirik ki, Qəbələ sonuncudur, Kəpəz belə baxanda yerini qoruyub, amma sən demiş hələ rəsmiləşməyə lazımdır bunun. Bir də ki, hətta axırıncı olsalar belə hardasa bu komandada qələbə qazanmalıdır və istək təbii ki öz yerindədir. Və bu oyuna gələndə məsələn fikir verdik ki, böyük itkilərlə çıxıb Turan Tovuz, dayaq yarım müdafiəçisi yox idi komandada. Çünki bilirik, Veysəl Zayev zədəlidir, Fərdi Yusifli zədəlidir, Serano cəzalı duruma düşdü və belə də Ayxan Abbasov məcburiyyətdən Xəyal Nəcəfovu dayaq yarım dəfəçisi qoydu. Amma nəinki dayaq yarım dəfəçisi qoydu, həm də tək dayaq yarım dəfəçisi kimi oynadı. Düzdür, bir tərəfdən baxanda Xəyal qarşısında Ayxan Hüseynov və Fərid Nəbiyev triosu çox yaradıcı üçlüydü və yaradıcılıq baxımından çox xeyir verə bilərlər Turan Tovuza ki, bunu bu maçda da gördü. Amma digər tərəfdən futbolda o mövqelərə uyğun həm də proporsional bölgə olmalıdır. Yəni, yaradıcılıq kimi dağıcılıq da çox vacibdir. Amma bir şey də vurğulamaq lazımdır ki, Xəyal Nəcəfov son turlarda, xüsusən Qəbələ ilə oyunda feerik bir maç ortaya qoydu. Baxmayaraq ki, dağıcılıq keyfiyyətləri o qədər də nəzərə çatmayıb, amma bu oyunda həm dağıcılıq, həm yaradıcılıq, ümumən götürəndə məndən sorsanız ki, Turan Tovuzun ən yaxşı oyuncusu kimi idi, mən deyərdim, birmənalı Xəyal Nəcəfov. Baxmayaraq ki, qolları vurmayıb, baxmayaraq ki, bəlkə də heç məhsullar ötürmə verməyib, amma ümumən götürəndə Xəyal o qədər böyük iş gördü komandası üçün, mən deyərdim ki,
Ayxan Abbasova, Turan Tovuz'a çox büyük kömək edəydi Xəyal Nəcəfovun boyunda. Amma indi maraqlısı odur ki, gələn tur Turan Tovuzu Sumqayıtdan vacib maç gözləyir. Çünki biliriz, Sumqayıtda Avrokuboklar uğrunda mübarizə aparan komandadır. Xəyal Nəcəfov cəzalı duruma düşüb. Digər tərəfdən sevindirici odur ki, Serrano qayıdır heyətə. Bax, heyətin genişliyi, rotasiyalar ona görə vacibdir ki, bu komandalar mövsümü sona qədər daşıya bilsinlər. Konkret oyunun özünə gəlincə, bax, mən niyə deyirəm ki, komandalar mental olaraq hazır olmalıdırlar bu tip kollektivlərdən söhbət gedir. Bax, oyunun əvvəlində penalti. Penaltini vursalar, bəlkə daha rahat oynayacaqlar. Amma Fərid Nəbiyev gəlir, adətən möhkəm zərbələrlə penaltini yerinə yetirən oyunçu bu dəfə qəribə bir vuruş eləyir. Penalti qol olmur, əvəzində qol görürlər qapılarında və hər şey daha da çətinləşir və mürəkkəbləşir. Artıq çempionatın elə bir dönəminə gəliblər ki, Turan Tovuz kimi komanda epizoda girilsə qol vurmalıdır. Fürsət düşdüsə dəyərləndirməlidir. Çünki bundan sonra çətin oyunlar gəlir. Bundan sonra bir-birindən çətin tapışıqlar qarşısında qalacaqlar. Futbolçular da baş məşqçidə. Burada daha çox psixoloji müharibə və mübarizə gedəcək. Amma bir də bu oyuna Ayxan Abbasovun müdaxiləsini xüsusilə mən istəyərdim vurğulayım. Çünki oyunun artıq əldən getdiyini görən və burada qələbənin əldə olunacağı çətin ehtimal olunan bir məqamda biraz risk elədi. Alex Souza, Paç kimi hücumçular meydanda olduğu vaxtda yarım müdafiəçisi Ayxan Hüseynovu meydandan alıb yerinə hücumçu Beladi Pusini meydana bıraxdı və faktiki oyunun sonlarını artıq 72-ci dəqiqədə Pusi daxil olub, 20 dəqiqədən çox bu komanda 3 hücumçu ilə oynayıb. Bir tərəfdən belə baxanda hücumda yüklənirlər rəqibə, çoxluq yaradırlar, hücumçuların hesabını orada nəsə eləməyə çalışır. Digər tərəfdən zaten dayaq yarım müdafiəçisi yoxdur. Zaten çatışmazlıqlar var və bilirik ki, bunun acısını arxa xəttə çəkə bilərdilər, amma riskdən başqa çarəsi yox idi və risk özünü doğrultdu. Çünki son dəqiqələrdə Belajı Pusinin vurduğu qol hava su kimi lazım idi Turan Tovuza. Və Souza fərqləndi, Pusi fərqləndi, hücum xəttində olan futbolçular məsuliyyəti üzərlərini götürüb o həmin qələbəni qazana bildilər. Turan Tovuz yaxşı komandadır və xüsusən Turan Tovuzun rəhbəri Ehtiram Quliyevin komandaya gəlişi, bu komandanı sponsorluğa götürməsi yeni imkanlar açır Turan Tovuz üçün. Çünki mövsümün sonunda, bilmən bilirsən ya yox, artıq klub daxili bir qərar verilib ki, o süni örtüyü, o törtüyü ilə əvəzləyəcəklər, artıq aldıqları o torpaqda yeni bir baza tikiləcək və beləliklə komanda həm də yaxşı maddi texniki bazaya malik olacaq. Niyə Ehtiram Quliyevi mən vurğulayıram? Çünki Azərbaycan Premier Ligasında bir çox klubları görmüşük, görürük, əllərində olan pulu demək olar tamamilə əsas komandaya yatırırlar və infrastrukturun inkişaf etdirilməsi, komandanın hər tərəfli inkişafa nail olmasını o qədər də maraqlı görmürlər. Çünki daha çox nəticəyə köklənirlər. Ehtiram Quliyevin bu sarıdan biraz düşüncə qabiliyyəti fərqlidir. Çünki mövsümün əvvəlində də əgər yadındadırsa deyirdi ki, bəli, əlimizdə pul var, amma mən onu legionerlərə xərcləməkdənsə infrastruktur qurmağı daha doğru sayıram. Və bu yolla getdilər. Baxırıq, bugün nəticələr də qaydasındadır. Dediyim kimi, bir qədər özlərinə inamları olsa Avrokuboklara düşə bilərlər. Digər tərəfdən pulu da saxlayıb artıq baxırıq ki, klub üçün bir infrastruktur qururlar, gələcəyə artıq bir yatırım eləyirlər. Təəssüfləndirici məqam odur ki, Ehtiram Quliyev kimi bir adam mütləq şəkildə klublar komitəsində təmsil olunmalıydı. Çünki orada klub prezidentləri varsa, biri də Ehtiram Quliyev olmalıydı. Çünki belə bir adamın Azərbaycan futbolunda olması, xüsusən Azərbaycan futboluna düzgün yanaşma sərgiləməsi çox vacib idi. Orada oturan elə adamlar var ki, lazım deyirlər onu Azərbaycan futboluna. İcra komitəsində demək. Bəli, icra komitəsində mütləq şəkildə təmsil olunmalıydı Ehtiram Quliyev. Digər tərəfdən bax, adam dəfələrlə dedi ki, mənə kömək eləyin. Biz pulun 50%-ni qoymağa hazırıq. Bir 50%-ni də AFFA kömək eləsin, o törtüyə eləyə. Çünki bura gələn komandalar da əziyyət çəkir, Turan Tovuzun öz futbolçuları da tez-tez zədələnir, amma AFFA-dan heç bir dəstək gəlmədi. Baxın, hesabat açıqlandı. İllik maliyyə hesabatı. Nə boyda büdcə ilə fəaliyyət göstərib AFFA, amma o boyda büdcədən hansısa kiçik, o büdcəyə görə kiçik olan maliyyəni verməyə razı deyirlər Turan Tovuza. Tək qoydular Ehtiram Quliyevi. Və bir də əlavə eləyim, mən ötən dəfə Klublar Komitəsinin iclasında Ehtiram Quliyevi də gördüm. Bilirsiniz, mən istəmirəm indi Ehtiram Quliyevi haqqında uzun-uzadı danışım, ona təriflər yağdırım. Çünki
yaxından uzaqdan onu tanıyanlar necə bir insan olduğunu, necə xeyirxah bir adam olduğunu yaxşı bilirlər. Futbolda gördüyü işler göz qabağındadır. Ama mən belə görürəm ki, Ehtiram Quliyevi biraz Azərbaycan futbolunda çox sadə adam kimi görüb və ona çox sadə bir adam kimi yanaşırlar. Bəli, sadəlik gözəl xüsusiyyətli, gözəl keyfiyyətli, ümumiyyətlə hansısa bir vəzifə sahibi özünü belə sadə aparanda biz yalnız bundan məmnun ola bilərik. Amma elə ortamlar var ki, orada sadəliyi biraz zəifliyi kimi qəbul edirlər. Biraz sıradan baxırlar adama. Ehtiram Quliyev Klublar Komitəsində yeganə adamdır ki, o futbola pul bırakır. O klubda pul kazanmır, maaş almır. Ehtiram Quliyevdən başqa Klublar Komitəsində vəzifəsindən asılı olmayaraq, hər bir üzv, hər bir o iclasa gələn adam klubdan maaş alır. İstir prezident kimi maaş alanlar var, vitse prezident kimi, icraçı direktor kimi, menedjer kimi. Yəni bunlar maaş alan adamlardır, bunlar işçilərdir. Ehtiram Quliyev futbola pul bırakan adamdır. Və fikir verin, o klubların heç birinin o maliyyə bırakan adamı gəlib orada iştirak eləmir. Və niyə iştirak etməməyini mən doğru sayıram? Zaten o görür ki, Afona lazım olan saygını nümayiş elətdirmir. Zaten görür ki, onun fikirlərini önəmsəmirlər. Həmin o klublar komitəsi niyə ümumiyyətlə bir reaksiya vermədi Turan Tovuzla bağlı məsələyə? Ehtiram Quliyev səsləndi, açıq öz fikirlərini dedi ki, bizə dəstək olsun Afa, biz o törtüyünü dəyişək. Niyə klublar komitəsi susurdu? Niyə dəstək vermirdi? Niyə ictimai şəkildə fikirlərini bildirmirdilər ki, Turan Tovuza dəstək olmaq lazımdır? Və ümumiyyətlə mən klublar komitəsinin özünü də bir doğru bir qurum saymıram. Bu bizə Türkiyə futbolundan gəlib. Klublar Birliyi məncə Türkiyədə var. Başqa ölkələrin bir praktikasını bilmirəm. Bəlkə də var, bəlkə də yoxdur. Amma Türkiyədə biraz durumlar fərqlidir. Çünki orada bilirsən ki, klub başqanları böyük iş adamlarıdır. Bir yerə yığışıb hansısa bir müzakirə aparırlar. Bizdə klublar hamısı dövlətdən maliyyələşirlər və ora gələn adamlar da bir Ehtiram Quliyevi çıxmaq şərtinə özləri qərar verən adamlar deyil. Onlar işçidirlər, gedib öz rəhbərlərinə nəsə deyəcəklər, isə onların orada fikirləri qəbul olunacaq, olunmayacaq. Klublar komitəsindənsə elə o yükü icraiyyə komitəsinə vermək lazım idi, çünki orada səs vermə haqqı var. Yəni o klublar komitəsində olan 3-5 şəxs İcraiyyə komitəsində təmsil olunsaydı, bəli, orada müzakirə çıxarıb, əl qaldırıb, səs verməklə nəyisə nail olmaq mümkün idi. Klublar komitəsinə gəlib, nəyisə müzakirə edəcəklər, hansısa müzakirə qəbul olunacaq, olunmayacaq, sonradan İcraiyyə komitəsində buna necə münasibət bildiriləcək, ona görə artıq bir şeydir və yekunu belə gətirim ki, mən Ehtiram Quliyevin klublar komitəsində təmsil olmağın ümumiyyətli tərəfdarı deyiləm və əgər Azərbaycan futbolunda belə bir adamın pulunu xərcləmək istəyən, Azərbaycan futboluna can qoyan, Turan Tovuzu qaldırmaq üçün çalışan bir adamın fikirlərini eşitmirlərsə, çəkilsin qıraqda elə öz işinə məşğul olsun, Turan Tovuzu yüksəltməklə, qaldırmaqla məşğul olsa daha yaxşıdır məncə. Mən əvvəlcə Turan Tovuzdan danışacağım, daha sonra Qəbələyə keçəcəm. Bayağı gözəl vurğuladın. Geri dönüşdə mütləq ki Ayxan Abbasovun dəyişiklikləri rol oynadı. Ayxan Abbasov biz bilirik ki illərdir yəni sevdiyi bir taktiki sxem var 3-5-2. Elə bu maçda onunla başlamışdı, amma son 20 dəqiqədə sistemi dəyişdi. 4-3-3-ə keçdi və qələbədə bu sistem dəyişikliyinin çox önəmli rolu oynadı. Mən sadəcə bir şey anlamıram və biraz yenə də anlamaqda çətini çəkirəm. Bir neçə veriliş əvvəl demişdim. Ayxan Abbasov niyə Ottocanla başlamır? Çünki baxsaq 4 hücumçu var, 4-dən 2-si start heyətinə meydana çıxmalıdır. Bugün istisnasız o 4 hücumçudan ən yaxşısı Alex De Souza'dır. Rassam mənlə qışdan sonra gələn və komandaya çox xeyir verir. Digər 3 hücumçunu hansı Alex'in yanında oynasa daha çox xeyir verir? Çünki Belajdi, Pusi də, Pacu da yuxarı aşağı Alex'e beraber üçü eyni tərs futbolçulardır. Taran tipli, hava mübarizələrində effektli, arxası müdafiəyə, qapıya tərəf oynamağı bacaran, gövdəsinə top gizlədən isə Ottocandır. Və Ottocandan Alex Souza tandemi mənə görə həddindən artıq uğurludur. Və bu maçda yenə birinci qolda biz gördük ki, Ottocand hava mübarizəsindən qalib ayrıldı. Onun ötürməsindən sonra Alex Souza sürətini işə salıb qol vurdu. Bu birinci məsələ. İkinci məsələ nə deyəmin? Həqiqətən də bu elə bir qələbə idi ki, Turan Tovuzun Avrokubok şansını xeyli artırdı, komandaya həvəs yaratdı. Amma bir tərəfdən biz dəfələrlə həm komandanın rəhbəri Ehtiram Quliyev, həm baş məşqçi Ayxan Abbasov deyiblər ki, bizim məqsədimiz Avrokuboklara düşmək deyil. Amma təbii ki, iştah dil altındadır. Bu şans varsa buna istifadə edəcəklər. Mənim sadəcə ehtiyat etdiyim nədir? Komanda Avrokuboklara bu mövsüm düşsə, infrastruktura ayrılan xərcin ola bilsin ki, bir hissəsi
komandanın gücləndirilməsinə ya da sərf olunsun. Amma bir mən şey, bir dənə sadəcə bundan ehtiyat Amma bir şey nəzərə al ki, Avrokuboklara düşəndə oradan da bir gəlir olacaq. Amma gəlir o gəlir bilirsən də, yəni böyük bir gəlir deyir orada sən. Yox, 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 gəl. Charter reisi var, oteli var, hər ona gedir. Gəl faktdan danışaq. Mən əgər səhv hatırlamıramsa 450 min avro gəlir var. Onun xərc hissəsi hardasa, hardasa bəlkə 150 min avro ola bilər. Yəni bu charter reisi ilə təyyarə deyək ki, o otel xərcləri və s. Ortada 250, əgər səhv demirəm, yenə də bax, üzrünü saysan tamaşaçılar, çünki o rəqəmlər biz tez-tez dəyişir. Amma mən elə fikirləşirəm ki, bir 250 min avro sırf özlərində saxlaya bilərlər. Mənim sadəcə az pul deyil, 200 oyunçun pulu. Yəni istəyim nədir ki, bu infrastruktur məsələsi axsamasın sadəcə. Onu sadəcə deyirəm ki, zaten bugün... mən bir şey deyim, bugün Turan elə heyətini qoruyub saxlaya bilsə, müəyyən korrektələrdən kifayət qədər normal heyətləri var. Və uzaq başı bir mərhələ adlayacaqlar Avrokuboklarda. Bu tək Turan Tovuza aid deyil. Biz keçən il sabaha gördük nə qədər iddialı idi, amma çətinlik çəkdilər. Biraz ikinci mərhələ adlamaqda. Eynən, məsələn, bugün neftçi öz olsun, indi biraz neftçi ilə sabahın büdcəsi fərqlidir. Amma yenə də məncə düşsələr həm həvəslənmə baxımından, həm regionda futbola marağın artması baxımından, həm müəyyən gəlir götürmə baxımından şanslar pis deyil. Və Qəbələ barədə indi bir görüntümüz var. Kristof Atanqananın görüntüsü, onun üzərində danışaq. Oyundan sonra maç bitən kimi baş məşqçi Kakaberi çıxacaq. Yəni meydan ortasında hamının içində Atanqananın üzərinə şığıdı. Yəni bir dənə döyməyə qaldı da, yəni ağzından çıxan ona dedi. İlkin Qırtımov paltardaşmə otağına gedərkən hamının içində Atanqanaya dişinin dibindən çıxanı dedi. Yayılan məlumatlara görə, iddialara görə paltardaşmə otağında ciddi qarşıdurma olub. Futbolçular Atanqanan üzərinə yeriblər. Tete onu orada müdafiə eləmək istəyib. Kapitan Asim Məhmədov Tete deyib ki, otur yerində, sən qarışma. Və ən əsasda mətbuat konfransında biri var baş məşqçiyə sual verirsən futbolçu var da. Bir də baş məşqçi jurnalistə deyir ki, siz niyə görə bizim qapçımızın buraxdığı ikinci qol vardı, məndən sual vermirsiniz. Kakaberi sadəcə açıq şəkildə ehyan vurdu ki, Kristof Atanqana bizi bu günlər uduzdurdu. Çünki ikinci qolda indi görüntülərdə də var. Top düzü sürətlidir, amma qapçının üzərinə gəlir və əlini belə qoyur, sonra sola tərəf edir, top əlinə dəyib qapıya gedir. Kakaberi sadəcə barədə danışacağam. Komandaya gələndə xal fərqi kəpəzdə neçə idi? 8 idi yoxsa 9 idi? Məncə 8 idi. Artıq xal fərqi 15-dir. Kakaberi Çıxadacani Qəbələyə dəvət elədilər ki, komandanı Premier Liqada saxlasın, sonuncu olmasın. Amma Kakaberi Çıxadacani gələndən sonra Qəbələ ümumiyyətlə üzü aşağı yuvarlanır. Kakaberi Çıxadacani bəli, vaxtında Azərbaycanda işləyib, yaxşı işlər görüb, futbol ictimaiyyətinin rəğbətini qazanıb. Amma o artıq Qəbələdəki işi ilə mən düşünürəm ki, olan qalan imicində xərclədi və mən düşünmürəm ki, daha doğrusu əmin deyiləm ki, əgər Qəbələ birinci liqaya düşsə və ya Premier Liqada qalsa, rəhbərlik Kakaberi Çıxadacani növbəti mövsüm yola davam eləsin. Mən belə düşünürəm. Bir şey deyə bilmərəm. Atanqana barədə yalnız onu söyləmək olar ki, ümumən onun səviyyəsi o qədər də yüksək deyil. Bəlkə də daha yaxşı qapçı cəlb eləmək olardı. O ki, qaldı Qəbələyə. Bax, ötən mövsümdə biz danışırdıq, müzakirə eləyirdik. İndi də bu son verilişlərdə mövzu düşür, açılır və biz öz fikrimizi bildiririk. Bax, mən bəri başdan deyim, bəzən olur və fikirlər tam anlaşılmır. Çünki AFFA-dan Qəbələni Premier Liqada saxlamaq meyilləri sezilir. Ki, infrastrukturu var, yaxşı akademiyası var. Amma mən şəxsən, necə ki, ötən il bu ildə reqlament tərəfdarıyam. Məsələn, bir komanda aşağı düşəcəksə, mütləq şəkildə birinci yeri tutan komanda gəlməlidir. Bax, bir komanda yox, birinci yeri tutan komanda gəlməlidir. Heç bir halda, heç bir səbəb və bəhanə ilə reqlamenti pozmaq olmaz. Hə, bir gedib, məsələn, üç gələcəksə, üç gəlsin. Hə, yəni, reqlament işləməlidir. O Qəbələyə olan biraz baxış bilirsən, mən həmişə deyirəm, biraz Azərbaycan futbolunu düşünərək danışmaq lazımdır. Çünki Qəbələnin həqiqətən də akademiyası da var, bir növrəsi də var. İki dəfə Avropa Liqasına təmsil eləmiş komanda da Azərbaycan. Amma bir tərəfdən də fikirləşim, bəlkə belə yaxşıdır. Geçsinlər bir il orada oynayıb təzədən qalsınlar. Yəni, dünyada tez-tez baş verən hadisə. İtaliyada Parma kimi komanda, UEFA kubonu qazanmış komanda B seriyasına düşdü. Yəni, orada problem yoxdur. Oynayırsan, qayıdırsan. Ona görə mən də onun tərəfdarıyam ki, mütləq reqlament qorunmalıdır. Növbəti maçımıza keçək. Sabah Qarabağ maçı, sabahın 3-2 hesablı qələbəsi doğrudan da yaxşı bir baxımlı, sürətli, dinamik maç alındı.
Ümumiyyətlə, Murad Musayevin gəlişindən sonra xüsusilə Sabahla Qarabağ arasında maçlar çox maraqlı alınır. Hər dəfə dinamika görürük, sürət görürük, çoxlu qollar izləyirik. Və əgər diqqətlə baxsaq görərik ki, Qarabağ bu mövsüm kubok maçlarını da saymaqla Sabahdan 12 qol bıraxıb. Məncə bu parametrlərdə, bu göstəricilərdə ən yaxşı nəticəni Qarabağlı oyunlarda göstərən məhz Sabahdır. Bu oyunda da belə oldu və əvvəldən mənə elə gəlir ki, yuxarı aşağı planlaşdırılığımız bir mənzərəni gördük. Çünki topun nəzarəti Qarabağdaydı, hətta artıq birinci hissədə bir qoldan başqa iki dəfə də Juninyonun əlverişli fürsəti oldu, qola çox yaxın idilər. Və belə də Sabahın əks hücumlara daha çox bel bağlayacağı ehtimal olunurdu. Belə də oldu. Əks hücumlarda rəqibi yaxalayıb 3 gol vura bildilər. İkinci hissədə ardı hətta açıq oyun gedirdi və bəzi periodlarda Sabah öz fürsətlərindən və imkanlarından istifadə elədi və bu ilk dəfə deyil ki, Sabah 3 gol vurur. Bilirik, çempionat maçında da 3-3 olmuşdu bundan əvvəlki oyunda. Kubok maçında 4-3 hesabı ilə qələbə qazanmışdı Sabah və eyni mənzərəni bir daha müşahidə elədik. Qarabağ gəlincə indi bundan sonra aydın məsələdir ki, Qarabağın rəqiblərlə oyuna köklənməsi çətin olacaq, motivasiyası bəzi futbolçuların aşağıdır. Çünki nə qədər də Qurban Qurbanov onları oyuna köklənməyə çalışsa da, şuur altı hamısı başa düşür ki, xal fərqi kifayət qədər böyükdür, çempionluq artıq rəsmiləşib və bundan sonra Qarabağ yalnız və yalnız futbolçuların tonusda qalması üçün oynamalıdır. Bu Qarabağ yönündən olan məsələdir. Amma məsələnin digər tərəfi də odur ki, Avrokuboklar uğrunda çox gərgin bir mübarizə gedir. Birdən-birə 6 komanda şansını saxlayır və digərləri Qarabağdan var gücü ilə oynamasını gözləyirlər. Bunu dilə gətirə bilmirlər. Çünki Qarabağ istəsə bugün əvəzici heyətlə çıxıb oynaya bilər və heç kim ona heç nə deyə bilməz. Çünki bu komanda əsas tapşırığı yerinə yetirib, kubokda da irəliləyirlər, böyük ehtimalla kubokda qazana bilərlər və belə də Qarabağın baş məşqçisi Qurban Qurbanov heyətə kimi buraxır, necə oynamaq istəyir, bu onun şəxsi qərarıdır. Buna nə müdaxilə eləmək olmaz, nə də artıq bir fikir səsləndirmək olmaz. Ona görə bu məğlubiyyətlər yəqin ki, normal qarşılanmalıdır. Amma digər tərəfdən, məsələn, bir şeydə xüsusi vurulamaq lazımdır ki, Qarabağın bu məğlubiyyətində əsas pay sahibi gənc qapçı Amin Ramazanov oldu. Ümumən, mən o fikirdəyim ki, Amin Ramazanov Qarabağ səviyyəsində qapçı deyil və ümumiyyətlə belə görünür ki, heç vaxt da Qarabağ səviyyəsində qapçı olmayacaq. Çünki düzdür, qapçılıq biraz spesifik bir şeydir və bunun haqqında sırf qapçılıq peşəsini bilən mütəxəssislər danışsa daha doğru olar. Amma adi gözlə də baxanda mən görürəm ki, bu qapçının o qapçı olmaq üçün tələb olunan bazis keyfiyyətlər ki var, bu adamda yoxdur. O qədər bəsit qollar buraxır və tək bu oyunda yox. Ötən mövsümdə bilirik, ümumiyyətlə 2022-ci ildə Səfələnsi Keşlə ilə oyunda debüt eləmişdi Amin Ramazanov Azərbaycan Premier Liqasında. Və ondan sonra da biz dəfələrlə görmüşük, çox kobud səhvlər eləyib, inamsız görünüb. Və bu mövsüm mən xatırlamıram, Amin Ramazanov Premier Liqada oynayıb ya oynamayıb. Amma belə bir maçda meydana çıxdı. 3 qolun üçündə də onun səhvi vardı. Birinci qol ümumiyyətlə absurd bir səhv idi. Yəni elə çıxışa çıxmaq olmaz. Və yeri gəlmiş ki, ötən mövsümdə belə qollar buraxmışdı bir neçə dəfə. İkinci qolda xilas eləyə bilərdi. Üçüncü qolda niyəncə topdan üzün qoruyurdu, topu qaytarmaq istəyirdi. O da anlaşılan olmadı. Amma görünən odur ki, onun o performansı Qarabağın müdafiəçilərinə də bir inamsızlıq gətirdi. Zaten biz qeyd elədik ki, Qarabağ Sabahlı oyunlarda biraz çətinlik çəkir. Təs rəqibdir Sabah ona və üstəgəl qapçının bu qədər inamsız oynaması həm də müdafiəçilərin biraz özünə inam hissini yəqin ki, azaldırdı. Və şəxsən mənə maraqlıdır ki, axı niyə bu qapçını Qarabağda saxlayıblar? Əvvəllər deyək ki, bir gənc 21 yaşa qədər futbolçu limiti tətbiq olunurdu Azərbaycan Premier Liqasında elə bir qayda yoxdur. Yəni, məsələn, Amin Ramazanovun yerinə 40 yaşlı Kamal Bayramov gəlib ehtiyatda əyləşsə, o meydana çıxıb Amindən daha xeyir verəcək Qarabağa, nəinki Amin Ramazanov. Mən bilmirəm, bəlkə bundan sonraki oyunların hamısında Qurban Qurbanov ona şans verəcək ki, özünü göstərsin və aydınlaşsın ki, bu qapçı Qarabağa lazımdır ya lazım deyil. Mən çox qapçının adını çəkə bilərəm. Bugün, məsələn, Səbailin ikinci qapçısı var, Hüseyin Əli Quliyev. Baxırsan ki, o da gənc olsa, kifayətlə yaxşı qapçıdır. Məsələn, bugün Rıza Cəfərovu baxırıq, adam neftçidə, neftçin yükün daşıyan adamdır, kifayət qədər yaxşı oynayır. Kimsə deyə bilər ki, Amin gəncdir, ola bilər praktikası yoxdur, amma dediyim kimi, yəni bunu mövsüm boyu ehtiyatda otusturub, hansısa bir maçlarda buraxacaqlar, zaten bu praktikada o qədər qazana bilməyəcək. Yenə bir təcrübəli qapçı olanda bilirsən ki, çiyinlərində bir 15 ilin təcrübəsi var. Az dayansa da indi nə vaxt lazım olsa çıxıb yuxarı aşağı Qarabağ kimi daim hücumda olan komandanın çərçivəsini yaxşı pis qoruya biləcək. Amin Ramazanov bu baxımdan biraz məncə doğru seçim deyil və indi belə bir oyunda şans verdilər ona. Baxırsan ki, komandanın yenirəm məğlubiyyətində əsas pay sahibi oldu.
Yəqin ki, ümumiyyətlə, tək Amir Ramazanov yox. Qarabağda görürük ki, artıq futbolçular çox açıq deyək. Yəni, mövsüm bitəndən sonra, bax, Keita zirədə kifayət qədər yaxşı oyuncuydu. Zirənin əsas oyuncusuydu, amma Qarabağ uyğunlaşa bilmədi. Diakabi Qarabağ uyğunlaşa bilmədi. Redondica yaxşı keyfiyyətləri olan futbolçudur, amma uyğunlaşa bilmədi. Amin Ramazanov Qarabağa lazımlı futbolçu deyil. Amin Ramazanov bugün nəinki Qarabağa, məsələn, Kəpəzə dinlə götürün, Kəpəz bəlkə ürəkləyib onu start etdə meydana buraxmayacaq. Araz Naxçıvan ona güvənməyəcək. Bəlkə gedər 1-ci liqada, 2-ci liqa demirəm, 1-ci liqada asta-asta təcrübə yığar, amma yenə də Qarabağ səviyyəsində olmayacaq. Yəni Qarabağ səviyyəsində olan qapçılardan deyil, çünki Qarabağa biraz 3-cü qapçı da olsa təcrübəsi olan, kritik maçlarda çıxıb kömək eləyə bilən qapçı lazımdır. Sabah üçün bu qələbə o qədər vacib idi ki, yəni mümkün bir məğlubiyyət sabahı Tovuzdan geriyə salacaq idi. Hətta heç-heçə eləsəydilər belə, bu hesabat turunu Turan Tovuz daha yuxarı. Bu qələbə ilə Turan Tovuzdan önə keçdilər, Sumqayıtdan bir xal geridədilər. Bir komanda da özünə inam yarandı ki, biz Qarabağ kimi bir komanda mutluq və Qarabağ qapçını çıxsaq ideal 11-li idi. Bəli. Yəni, bir Medina da saymayaq orada, amma Medinasız da Qarabağ bu mövsüm çox oynayıb, da bu kubuklarda. Bir qapçısız ideal heyət idi. Mənim fikrimcə, Qarabağ niyə ucuzdur? İstək, əzim bir o qədər deyildi. Qarabağın futbolçular sanki elə düşünürlər ki, artıq çempion olublarsa, elə bir ayaqla da yüngül gəzinti kimi bir matça çıxaq, sabah udacaq. Xeyr, bu yanaşma ilə mən deyim ki, Qarabağa çətin olacaq. Hə, düzdür, kubokun cavab oyunu var. İlk maçdakı iri hesablı qələbə Qarabağ üçün final təmin edib. Amma futbolçular işə yanaşmanı dəyişməsələr, bu cür meydanda ən az rəqib qədər qaçmasalar, sırf səviyyə hesabına biz rəqibi keçəcəyik düşüncəsində olsalar, mən deyim ki, Qarabağa finalda kubokda çətin olacaq. İstəyir Zirə gəlsin, istəyir Qəbələ gəlsin, bilmək olmaz. Yəni, Qarabağın işi çox çətin olacaq. Ona görə Qarabağın futbolçuları bir balaca özlərini silkələməlidirlər meydanda. Qaçmaq lazım ən az rəqib qədər, yoxsa o səviyyə fərqi ilə rəqibi üstələmək mümkün olmayacaq və bir epizodumuz var sabah Qarabağ maçında sabahın 3-cü qolu vurduğu hücumda ikili mübarizə İsaq Belfodil ilə Bedavi Hüseynov arasında. Bu epizodun, bəli, biz təkrarına baxdıq, sonra çox böyük etirazlar oldu. Bedavi Hüseynovun dodağı partlamışdı, hətta məncə qan var idi. İsaq Belfodilin dirsəyi hava mübarizəsində qalxarkən Bədabinin dodağını partladır. Yəni, özü öz dodağını hər halda partlada bilməz. Görüntüdən də bəllidir, dirsək dəyir. Və belə toxunuşlar varsa, demək ki, bu qayda pozuntusudur. Mən qaydaları belə bilirəm. Düzdür, yenə deyirəm, Qarabağ üçün bir qələbə çox, bir qələbə az. Zatən dəyişən bir şey yoxdur, heç olmayacaqdır və onun məğlub olmasında bir faciə də yoxdur. Faciə digər komandalar üçündür. Turan Tovuz üçündür, Səbah üçündür, Zirə üçün, Sumqayıt üçün, Lap Neftçinin özü üçündür. Amma sırf Qarabağın özündə elə bir problem yoxdur. Amma bax, Rəvan Həmzəzadə bunu Qurban Qurbanov da oyundan sonra deyib ki, temp verən hakimdir, həmişə oynamağa imkan verir. Amma digər tərəfdən qaydalardır. Bax, maraq ki, ola bilər rəqibə qələbə lazım deyil, nədir? Amma qayda pozuntusu varsa bunu saxlamaq lazımdır. Və Varda da baxdılar, deyəsən, çağırmadılar. Düzdür, Rəvan Həmzəzadəni çağırmadılar Vara. Adamın dodağı partdı. Bir çox onun o dodağını görəndən sonra gedib Vara baxmaq lazım idi. Çünki bu əyani sübutdur ki, onu vurublar dirsənə. Dirsənə toxunuş varsa bu qayda pozuntusudur. Amma mən biraz da əlavə eləmək istəyirəm fikirlərimi. Baxın, hakimlik mövzusu son illər bizdə böyük bir bəladır. Bəlkə tək bizdə yox, ümumiyyətlə bütün dünyada eyni problemlər mövcuddur, amma bizdə heç cür düzəlmir. Türkiyədə bildin də artıq bu turdan var hakimləri əcnəbilərdi. Bəli. Türkiyə hakimlər olmayacaq vardı. Biz isə gedib Türkiyədən Hakimlər Komitəsinə rəhbər gətiririk. Bugün bu ciddi bir problemdir. Yeri gəlmişkən Klublar Komitəsinin iclasında bu məsələ qaldırılıb və belə bir təklif olub ki, Klublar Komitəsinin formatını dəyişsinlər və Elçin Usubun, bu Şamaxının prezidentinin rəhbər olmasını təklif edənlər olub. Hakimlər Komitəsinin formatı. Bəli. İndi əslində bəlkə də düşünmək olar. Bilirsiniz, mən necə başa düşürəm, ha? İndi eşitdiyimdən, daha doğrusu o informasiyalardan belə başa düşürəm ki, məsələn, qoyurlar bir adamı rəhbər. Şərti olaraq deyirəm ki, o Barış Şimşək o rəhbərin işçisidir. Və əsas işi hər gün bu prosesin içində olmaqdır, o işə nəzarət eləməkdir, yəqin ki, hesab sormaqdır və s. və ilaxır.
nə qədər uğurlu bir fikirdir, mən deyə bilmərəm. Çünki belə bir praktika görməmişəm bundan başda. Məsələn, olub Cavid Cəlilov belə baxanda Fritz Stuchlik'in güya rəhbəri idi, amma əslində yanında tərcüməçilik funksiyası yerinə yetirirdi. Yəni, baxanda adi gözlə də anlayırdın ki, Cavid Cəlilov Fritz Stuchlik'in rəhbəri deyil, tam əksidir. Və niyə Elçin Usub ümumiyyətlə onu başa düşə bilmədi? Elçin Usub Azərbaycan futbolunda heç bir əməli fəaliyyəti olmayan adamdır. İndi dostanış vasitəsilə Şamaxıya gətirib rəhbər qoyublar, heç fəaliyyətdə yoxdur. Şamaxını nə günə qoydular, onu biz ötən mövsümdə gördük. Burada elə bir adam olmalıdır ki, həm hakimlik işinlə başı çıxsın, həm Azərbaycan futbolunun illər boyu içində olsun. Necə deyə, tək həyatın gəlişini, gedişini yox da futbolun da gəlişini, gedişini bilsin ki, bir əcnəbi hakimlər komitəsində belə deyə, peşəkar bir kadr gələndə onu bir marifləndirə bilsin ki, filan kəs budur, o budur, bu belə eləmək lazımdır, o adam əvvəli belədir və s. və ilaxır. Bu cür yanaşma. Məndən sorsansa, mən o tərəfdarı deyiləm. Ümumiyyətlə, bura gətirilən o əcnəbi hakimlər komitəsinin rəhbərləri nə verdi ki Azərbaycan futboluna? Mən də sənə razıyam, yerli olmalıdır və bu... Sadəcə bədbəxtçilik nədir, mən deyim. Biz özümüzə nə ilə təsəlli veririk? Biz deyəndə ki, o qərar verən adamlar. Məsələn, bax, adı şərt edirəm də Həsən. Bizdə belə bir namizəd var Həsən. Bu məsələ ümumiyyətlə klublar komitəsində qaldırmaq düz deyil, çünki orada 10 adam oturub, 10 ağıl əyləşib, hərənin bir marağı var, hərə bir cür baxır futbola və yaşananlara. Deyək ki, Həsən, biri qalxıb deyəcək, yox, bu Həsən o adam deyil, o vaxt bizə qarşı nə bilim, bir penal vermişdi, biri deyəcək belədir, biri deyəcək elədir. Bizə rahatdır ki, həmin Həsəni gedək, məsələn, Türkiyədən gətirək. O da Türkiyədə eyni, bəlkə daha böyük problemlər açıb Türkiyə futbolu üçün. Məsələn, Barış Şimşək Türkiyədə problemli hakimlərdən biri olub. Amma bizə rahatdır ki, gedək, məsələn, bir Avstriyanın Barışını gətirək bura qoyaq. Tanımırıq, bilmirik, çeşitməmişik. Təxminən haradasa hansısa məlumatlar sızıb ya sızmayıb. Və onunla təsəlli verir ki, bu əcnəbidir. Belə baxsan elə Həsən keçəl keçəl Həsən. Bizim Həsən, onların Həsəni heç dəyişən bir şeydir yoxdur. Sadəcə mən nə deyirəm? Hakimlər komitəsinə elə indiki formatda bir rəhbər seçmək olar. Məsələn, mən deyirəm, bax, məsələn deyirəm, tərəf keçdik kimi olmasın. Babək Quliyev. Niyə Babək müəllimin adını çəkirəm? Çünki uzun illər həm sənin, həm mənim bir studiya yoldaşımız olub, gəlib gedib bizim futbol saatı verilişində ekspert olub. Çağırırsa elə bir adamı, narazılar onsuz da olacaq. Onsuz da kimsə çıxıb nəsə deyəcək, bundan qaçmaq mümkün deyil. Beynəlxalq dərəcəli hakim inspektordur. Bəli, çağırırsan yanına, deyirsən ki, bax, Babək müəllim, bizim belə bir planımız var. Bax, bu yolla getmək istəyirik. Bilirik ki, narazılıq da çoxdur. Siz də bilirsiniz, bunun içindəsiniz. Bugün də Afğan Hakimlər Komitəsindən hansısa bir vəzifə tutur. Zəhmət olmasa planınızı təqdim eləyin. Gedirsiniz, Vüsal Əliyev, öz planını zəhmət olmasa gəl təqdim elə. Filan kəs, bir 2-3 namizə seçirsiniz. Başlayırsınız bunlarla danışmağa. Baxın, hansı yolla getmək doğrusu. Dünəni qoyun, dünən biz elə bir məsələdir ki, bugün Azərbaycan futbolunda sənni, mənni, hamı haqqında nəsə deyə bilərik. Və ya Emin, həm keçmiş hakim, həm də yaxşı idarəçisisən, ikisi bir adamda toplaşmış bir insan deyə bilərəm, Tahir Süleymanov. Həm indi keçmiş hakimdir. Bəli, amma Tahir müəllim... Sadəcə bir versiya kimi səsləndirəm. Versiya kimi belə deyim, Tahir müəllim indi açılıb deyim, məncə özü maraqlı deyil o vəzifədə. Mən bilmirəm, mən sadəcə danışmamışam, indi deyirəm. Bilirəm, mən də o qədər dərin danışmamışam, amma dəqiq deyim ki, Tahir müəllim, mən ümumiyyətlə Tahir müəllimi orada görmürəm. Əgər söhbət açıb deyim, niyə Tahir müəllim icra komitəsində yoxdur? Niyə Tahir müəllimi yaxşı bir klubun başına qoymurlar? Niyə? Mən Tahir müəllim orada, bu adam Neftçinin vitse-prezidenti olub. Bu adam Neftçi ilə ilk dəfə Avrokuboklar həyəcanı yaşayan adam olub. Niyə o adamı yaxın buraxmırlar? Amma indi mövzu o deyil, o mövzuya da qayıdaraq. Mən demək istəyirəm ki, bax, gedib xaricdən, yenə deyirəm, sıradan bir adamları gətirib. Ümumiyyətlə, xarici ən mükəmməl bir adamı gətirsən, o gəlib Azərbaycan futbolundan baş çıxaracağı təqdirdə bir 3-5 ildə itirəcək. O yol lazım deyil bu yolla getmək. Sadə yolla getmək lazımdır. Və dediyim kimi, biraz artıq dünəni hər şey qoyuruq kənara. Bugün bir savadlı adamı qoyuruq o işin başına. Kömək eləyirik ona ki, idarə elə biz də sənin yanındayıq. Mətbuatdır, deyək ki, futbolun başında duran adamlarla birlikdə və belə idarə eləyə asda-asda nəyəsə bir varaq. Başqa cür mən real görmürəm. Sumqayıt Zirə maçı, turun qolsuz bitən ilk maçı. Bu mövsüm Sumqayıt bundan qabaqki 3 maçda Zirəyə qol vura bilməmişdi və bu xoşa gəlməz seriya, Sumqayıt üçün xoşa gəlməz seriya bu maçda da davam elədi. Maçı məncə iki yerə bölmək olar. Birinci hissədə Zirə daha yaxşı görünürdü. Rafael Uçiqlə də yaxşı bir qol vəziyyətləri oldu. 2-3 yaxşı hücumları oldu, amma son final pasları dəqiq olsa bəlkə də Zirə qol vura bilərdi. Amma ikinci hissədə Sumqayıt təzyiqi artırdı, Sumqayıt daha baskılı oynamağa başladı. Ümumi götürsək, bu nəticə Zirə üçün daha əlverişlidir. Çünki Zirə heç-heçə oynamaqla Sumqayıtı özündən önə buraxmadı və ümumiyyətlə son 10 turun mən statistikasına baxmışam. Qarabağdan sonra ən çox xal toplayan komandalar Turan Tovuzdur və Zirədir. Və bu bir daha göstərir ki, Azərbaycan çempionatında həmişə
qışa qədər oynamaq daha asan olur. Çünki rəqiblər hələ səni yaxşı tanımırlar, yeni futbolçularını tanımırlar. Qışdan sonra isə hansı komandanın heyəti genişdirsə, hansı komanda daha səviyyəli futbolçularına təşkil olunubsa, onlar irəliyə doğru gedirlər və hədəfə daha yaxşı çatırlar. Cion, icazənlə bir replika deyim, çünki çox maraqlı bir giriş verdin sən. Bilirsən də, jurnalistikada həqiqətin bir neçə cür deyiliş forması var. Məsələn, deyə bilərsən ki, 50 minli stadiondur, deyə bilərsən ki, 25 min azarkeş gəlmişdi. Tribunalarda bu qədər azarkeş sayı vardı. Və ya deyə bilərsən ki, stadion yarım doluydu. Yəni, belə də çatdırmaq olar. Belə baxanda ikisi də həqiqətdir. Stəkan yarıya qədər doluydu və yarıya qədər boş idi deməyiniz. Bəli, ikisi də həqiqətdir, amma bir də həqiqətin elə çatdırılma forması var. Sən düz dedin ki, Sumqayıt bu oyunlarda zirənin qapısına qov vura bilməyib, amma statistika mənzərə tam aydın olsun deyə mən əlavə edeyim ki, bu 4 oyundan 3-ü 0-0 bitib. Yəni zirə də vura bilmirdi, bir oyunda zirə 1-0 qalib gəldi. Yəni bu 4 oyunda 2 komanda bir yerdə cəmi 1 qol vurub. Onu da zirə, bu nəyi deyir, nəyi göstərir ki, bu komandalar ümumiyyətlə bir-birlərinə qarşı çox ehtiyatlı oynayırlar. Çünki məşqçi kimi də Samir Abbasovlar, Rəşad Sadıqov bir-birlərini çox yaxşı tanıyırlar. Mən əgər düzgün xatırlıramsa, elə pro kateqoriyasında da bir yerdə oxuyublar, bir yerdə də futbol oynayıblar və çempionatın elə bir mərhələsinə gəlmişik ki, psixoloji baxımdan hər bir komandaya çətindir. Artıq ehtiyatlı oynamağa başlayırlar. Niyə? Çünki İndi zirə hər il bilirik ki, ümumiyyətlə zirənin 4-lükdən aşağı olduğu çempionat yoxdur Rəşad Sadıqovla. Rəşad Sadıqovun gəlişindən sonra komanda ya 3-cü yeri tutub, ya son anda 3-cü yer əldən çıxıb, ən pis halda 4-cü yeri tutublar, amma kubok yolundan kimsə gedib və Avrokuboklara düşə bilməyiblər. Sumqayıtı üçün, Samir Abbasovun Sumqayıtından danışıram, bəlkə də mövsümün finişinə doğru bu yerdə olmaları biraz gözlənilməz oldu. Bunu dəfələrlə məncə Samir Abbasov deyib. Çünki mövsümün əvvəlində Turan Tovuz, Sumqayıt kimi komandalar yəqin ki, Avrokuboklar yox, imkan olduqca daha yuxarı yerlərdə olmağa hədəfləmişdilər. Bugünkü Sumqayıt məncə boyundan yuxarı tullanıb, kifayət qədər maraqlı futbol sərgiləyirlər, kifayət qədər ağıllı oynayırlar. Samir Abbasov o əldə olan imkanlardan maksimumu sıxıb çıxarmağa çalışır. Və belə bir məqamda baxmayaraq ki, Sumqayıt öz meydanında oynuyurdu, amma hiss edirdi ki, bir ehtiyat var. Zirədən ehtiyat edirlər. Sən dediyin kimi, biraz dəyişkən oyun oldu, zirə yaxşı başladı, Sumqayıt ikinci hissədə sanki daha fəal görünməyə başladı, amma dərindən baxsan hər iki komanda üçün belə oyunda bir xal uduşdu. Çünki birbaşa rəqiblərdir. Burada məğlub olacağın təqdirdə sənin əsas rəqibin 3 xal qazanır. Bugün məsələn Kəpəzin 3 xal qazanması nə Zirə nə Sumqayıt üçün problem deyil. Qəbələnin 3 xal qazanması bu iki komandadan heç biri üçün bir əngəl deyil. Amma bu komandalar əgər bir-biri ilə qarşılaşsınsa, birinin digərindən 3 xal əldə eləməsi bu birbaşa faciəyə bərabərdir. Ona görə bir qədər o ehtiyatlı oynayaraq hərənin bir xal götürməsi mən elə fikirləşirəm ki, əhəmiyyətli və hər iki komanda üçün yaxşı bir nəticə oldu. Sumqayıt üçün növbəti tur daha bir çətin maç var. Məncə Tovuza yollanıb Turan Tovuzla oynamalıdırlar və o da 6 xallıq oyundu. Orada da, bax, uduzan komanda demək olar ki, özünü çətinə salacaq. Çünki birbaşa rəqibinə 3 xal verə bilər. Elə başa düşəm, orada da ehtiyatlı olacaqlar və hər iki komanda etkiləri var. Məsələn, Turan Tovuzda mən Xəyal Nəcəfov vurğuladım. Sumqayıtda da Kazimir Ninga cəzalı duruma düşüb. Bilirik, aparcı oyuncusudur. Sumqayıtın hətta qol vurmasa belə daim rəqib müdafiəçiləri təzyiqdə saxlamağı bacaran forvarddır. Ona görə məncə hər iki komanda üçün bir xal uduşdu. Neftçi Araz-Naxçıvan maçı 3-0 hesabı ilə Neftçinin belə rahat qələbəsi. Elə maç başlayan kimi elə 1 dəqiqə tam olmamış erkən qol vuruldu. Qola baxsaq yenə də Araz-Naxçıvan mərkəz müdafiəçiləri çox ciddi orada səhvə yol verdilər. İqor Ribeiro top ayağının arasından keçir. Kurdiş mane ola bilmir. Abdullah son anda sığortaya gəlmək istəyir, amma onda o cəhdi nəticə vermir. Ümumiyyətlə götürsək, maça baxırsan Araz-Naxçıvan 90 dəqiqə ərzində bir qol vəziyyəti yaratmayıb. 93-də gəldikdə, 92-ci dəqiqədə artıq artırılmalarda bir dirəkləri var, dirəkdən tuş gələn zərbə var. Başqa Araz-Naxçıvanda heç nə yoxdur. Neftçidə nə var? Baxırıq ki, bu dəfə Şinyashiki, Bogomolski eyni anda meydandaydı. Məsələn, ikinci qol Neftçinin vurduğu qol super bir qol idi. Bu mövsümün ən yaxşı qollarından biri ola bilər. Kimin üçünsə, deyək ki, 50 metrdən Ülvi İskəndərlinin vurduğu qol gözəl sayıla bilər. Kimin üçünsə, məsələn, deyək ki, Turan Manafovun 30 metrdən 9-luğa sancılığı qol gözəl sayıla bilər. Amma bu maçda Neftçinin ikinci vurduğu qol həmin qollarda mənim üçün daha önəmlidir. Çünki burada komanda işi görülür, burada anlaşma görülür. Həmin qol necə vuruldu? Emin Mahmudov
hücum başlayanda ilkin fazasında. Sağ cinahdadır, verir Bogomolskaya, Bogomolski Azər Salahlıya verir. Emin sağ cinahdan, mərkəz xəttdən istifadə edir, keçir sol cinaha, Azər Salahlı orada Eminə pas verir. Emin çox möhtəşəm bir pasla Şinyaşikini görür, qapı önündə Şinyaşiki Rəhman Hacıyevə 5 nəfər iştirak edir. Bu gol mənim üçün 50 metrdən, 30 metrdən vurulan qollardan daha baxımlı qoldu və Rəhman Hacıyev mövsümdə 6-cı qolu vurdu. Yəni inanılmaz bir şeydir. Rəhman Elvi sanki kiçik möcüzə törədir. O mövsümün əvvəlində o Rəhman Arzu qollar vuranda bizim dostumuz Elçin Əlixan bir sosial şəbəkədə post paylaşmışdı ki, Neftçi bahalı futbolçuları gətirir, qolları isə Rəhman vurur. Həqiqətən də Rəhman yəni elə anda ortalığa çıxır ki, komandaya çox xeyir verir. Araz Naxçıvan barədə onu danışım, sonra sənə sözü verəcəm. Bayaq Kaxa bir çıxadacaqını dediyiləm, Elmar Baxşəvdə aid, nə mənada? Bax, baxın, Araz Naxçıvan rəhbərliyi, konkret icraçı direktor İlhan Yusufov açıq şəkildə mətbuata bəyan edib ki, biz Elmar Baxşəyev onun komandası ilə 2 ay üstə gəlib 1 illik şərtlə müqavilə bağlamışıq. Bu 2 ayda nədir? Komanda həm meydanda baxımlı futbol oynamalıdır, həm də mümkün qədər xal ehtiyatını yaxşılaşdırmalıdır. Bunların ikisi də olmasa, biz Elmar Baxşəyevlə davam edəməyəcəyik. Elmar Baxşəyev də bunu təsdiqləyib. Bu mövsüm Qəbələ Elmar Baxşəyev rəhbərliyi altında uğursuz nəticə göstərsə də, amma Elmar Baxşəyevin bundan əvvəlki illərdə gördüyü işə görə biz Elmar Baxşəyevi şəxsən mən çox yüksək dəyərləndirirəm. Onun gördüyü işi və onun məşqçi bacarığını. Amma mən indi müqayisə edirəm. Qəbələdə Elmar Baxşəyev tam rahat idi. Orada onun işinə heç kim qarışmırdı. Orada verdiyi qərarlarda sərbəst idi. Qəbələdəki mühitlə Araz Naxçıvandakı mühit bir deyil. Burada bir məğlubiyyətlə sonra komanda daxili söz-söhbətlər yarana bilər. Məsələn, Qəbələdə Elmar Baxşəyevin bütün köməkçiləri özü gətirdikləri insan idi. Hamısı özü. Burada isə cəmi iki köməkçisini özü ilə aparıb Rasim Ramaldan və Xaqan Məmmədov. Əvvəlki, indiki rəhbərliyin təyin etdiyi köməkçilər var. Onlarla dil tapmaq lazımdır. Yəni, Elmar Baxşəyevin yəni, belə rahat görünmür buradakı işi və bu məğlubiyyət heç yerinə düşmədi. Çünki debüt matçıdır, ən azından nəsə meydanda sərgilənən futbolda heç mənim açığı xoşuma gəlmədi. Mən bilməm necə olacaq, amma yəni istənilən halda Elmar Baxşəyev Araz Naxçıvana uğurlar arzulayıram. Mövsümün bu fazasında Neftçinin qazandığı qələbə çox vacib idi. Çünki mən qeyd elədim, Sumqayıtla Turan Tovuz qarşılaşır və bu Avrokubok zonasında olan iki komandanın oyunudur. Ya ikisi də xatirə bilər, ya biri xatirəcək və eynən də məsələn Neftçi Zirənlə oynamalıdır. Orada da yuxarı aşağı eyni mənzərədir. Qələbə qazanan təsəvvür edin, məsələn, iki cütlüyü var, o biri cütlüyü heç oynayır, burada kimsə qalib gəlir, fikir verir, üç komandanın birdən daha aralanmaq və ya daha xalatiyyatını düzəltmək imkanına malikdir. O baxımdan çox yaxşı turdur və Neftçinin çempionatın bax, bu anında, bu fazasında qələbə qazanmağı onu bir qədər rahatlama imkan verir. Çünki turnir cədvəlində də Neftçi ikinci yerdədir. Amma o qədər sıxlığı var ki, bax, Neftçi 47 xal, Zirə 46, Sumqayıt 44, 43 Sabah, 42 Turan. Bu elə bir məqamdır ki, burada tək pis oynadığım, yaxşı oynadığım, bunun heç bir rolu yoxdur burada. Əsas odur ki, qələbə qazanasan. Hə, pis və yaxşı oynamaq bu artıq mövsüm bitəndən sonra növbəti mövsüm üçün planlarını cızan rəhbərlik üçün bir materialdır. Baxıb qərar versin ki, bu komanda bu oyunla gələn mövsümə ümid verir, vermir. Amma sırf nəticə ilə götürürsə, Avrokuboklara düşməkdən danışırıqsa, ki burada ikinci yer Avropa Liqasına da vəsqə verə bilər, əgər Kuboku Qarabağ qazansa. Ona görə əhəmiyyətli qələbə oldu. Araz Naxçıvan barədə uzun zad danışmaq istəmirəm, çünki sən hər şeyi çox gözəl və dəqiq yeri yerində dedin. Bu iki ay məncə sınaqdır Elmar Baxşıyev üçün. Əgər o da, məsələn, Kaxa bir Çıxadalıcı kimi orta heç nə qoya bilməsə, heç bir oyun planında və ya ümumiyyətlə bir xal yığmaq baxımından bir şey eləyə bilməsə, yəqin ki, onu saxlamazlar. İndi zaman göstərəcək, amma mən düşünürəm ki, Araz Naxçıvanın heyəti yaxşıdır. Yəni, seleksiya pis aparılmayıb. Kifayət qədər heyətində normal yaxşı futbolçular var. Necə ki, deyək ki, Azər Bağırov qışa qədər o xalları toplayırdısa, indi müəyyən tikiləri nəzərə almasaq, yuxarı aşağı bir xal ehtiyatını artırmaq mümkündür. Növbətçi və sonuncu maçımıza keçək. Səbail Kəpəz maçı turun ən dramatik maçı idi. Kəpəz 2-0 hesabı ilə öndədir. Birinci hissəni yaxşı oynayır. Hesab 2-0 Kəpəzin xeyrinə ikən ikinci hissənin əvvəlində Matek Virkiyan bir təkbətə episod var. Vursa 3-0
maç bitir. Yani ben inanmıyorum ki 3-0'dan sonra Sebail geri dönüş edebilirler. Ümumiyyətlə, hansısa bir komanda Azərbaycanda 3-0'dan sonra geri dönüş edebilmez. Mən elə düşünürəm. Yəqin Qarabağ istisna. Qarabağ istisna, ama onun belə yani geri dönüş edilmə ehtimalı azdır. Ama burada görürsən, futbol buna göre gözəldir. Sən vurmursan, 3-0 edersen, maçı bitirirsen, ama Sebail gəlir, gol vurur, 49'da 3 dəqiqə sonra ikinci gol 2-2. Üçüncü gol gəlir, orada Şahin Dinyev sistemi dəyişir, üç mərkəz müdafiə işlə keçir. Aslında düşüncə olarak ağlı düşüncədir. Ama 93'də gəl 6-cı dəqiqədə yeri gəlmişkən bu barədə də danışarıq. İddialar var ki, hakim çox artırdı. Artırmamalıydı daha doğrusu. Çünkü 4 dəqiqə artırmışdı. 90+6'da gol vuruldu. Orada Matya Kılıkyanın bir topdan çıxan mermi zərbəsi və Kəpəz üçün çox önəmli bir gol uydu. Və çünki Kəpəz bu bir xalla, mən deyim ki, Araz Naxçıvanı keçmək şansı xeyli artdı. Çünki arada artıq bir xal fərq var və bugün Kəpəz 8-ci yerə namizətdir. Səbalin isə Avrokubok iddiasına çox ciddi şəkildə zərbə dəydi. Düzdür, baş məhçi Şahin Dinyev dəfələrlə deyib ki, rəhbərli mənim qarşıma 6-cı pilləni tutmaq tapışırı qoyub. Amma mən düşünürəm ki, komandanın rəhbəri Rauf Vəliyev çox iddialı bir şəxsdir. O ötən ildə komanda açıq etiraf edir ki, Səbali rəhbərliyi, şəxsən Rauf Vəliyev komandaya çox yaxşı baxır. Keçən illər biz bilirik, yəni bir oyuna görə 4000-5000 manat mükafatlar olurdu ki, komanda həvəslənsin, daha yaxşı oynasın. Ona görə mən düşünürəm ki, bu xal itkisindən sonra son dəqiqə buraxılan qoldakı iki xal itkisindən sonra Səbailin Avrokubok şansı məncə artıq qalmadı. Düz Şahin mənim deyib ki, biz sona qədər mübarizə aparacağıq, amma mən Səbailin ilk dörtlüyə düşəcəyini artıq bir o qədər də inanmıram. Çünki səndən öndə neçə komanda var, hə, Səbail bundan sonra 6 xal, 18 xal yıxsa bəlkə düşə bilər, amma o da çətin görünür. Amma indi bir məsələ var da, məsələn, Səbail gələn tur qələbə qazansa, ondan yuxarıda olan komandalar bir-biri ilə qarşılaşırlar da, qeyd elədim. Bu hardasa yaxınlaşma baxımından əhəmiyyətli ola bilər. Bir də bir şey əlavə eləyim. Bax, adətən deyirlər ki, komandalar oyun tərzinə görə bir-birlərindən fərqlənirlər. Və ya deyək ki, komandaları oyun stillərinə görə bir-birlərindən fərqlənirlər ki, kimsə yaradıcı oynayır, kimsə baxımlı oynayır, kimsə müdafiə yönümlü oynayır. Və ümumiyyətlə, komandaların həm də bir-birindən fərqli xüsusiyyətləri olur. Məncə, Səbail bu baxımdan Azərbaycan Premier Liqasının ən unikal komandasıdır. Və Şahin Diniyevin kollektivi qədər geri dönüş eləyən komanda yoxdur Azərbaycan Premier Liqasında. Dəfələrlə, baxmışsan ki, oyun əldən gedir, məsələn, Qəbələdəki maç var, 2-0 məğlub olurdular, düzdür, orada qırmızı kart vardı, amma gəldilər, 3-2 qələbə qazandılar. Burada 2-0 geridə idilər, gəlib 3-2-yə çatdıra bildilər hesabı və dəfələrlə belə oyunları izləmişik və hətta bu barədə Şahin Diniyevə də sual verib ki, axı, komanda niyə əvvəldən belə bir oyun oynamır, sonradan sanki geri dönüşlər eləyir. Bu da bu komandanın keyfiyyəti və xüsusiyyətidir. Kəpəzə gəlincə, Kəpəz məncə indidən bax gələn mövsümün bir növrəsini qoyur. İndidən artıq Adil Şükürov uyğunlaşıb komandaya, artıq yəqin öz fəlsəfəsini asta-asta aşılayır və bu kollektivin bir neçə üzvünü qoruyub saxlamaq şərti ilə yan yörəsini düzəltsə gələn mövsümdə maraqlı bir komanda izləyə bilərik Kəpəzin timsalında. Məsələn, iki məcburi əvəzləmə oldu. Kimsə deyə bilər ki, hə, Elmir Tağıyev çıxdı Papunaşın əvəzində qol vurdu, amma açıq danışaqda o qol olmaya da bilərdi. Çünki hər dəfə belə məcburi əvəzləmə o qədər də uğurlu alınmır. Çünki Papunaşvili Elmirdən daha yaxşı futbolçudur. Elmir də, yəni mən bəyəndiyim futbolçu. Ötən ildə mən sənə bir neçə dəfə demişəm bunu. Məsələn, mən düşünürəm ki, Amil Yunanov zədələnənə qədər çox yaxşı oynadı. Kəpəzin ən yaxşı 2-3 futbolçudan biridir. Amma Amilin zədələnməsindən sonra meydana daxil olan gənc hücumçu Cavad, bəlkə də Amil zədələnməsəydi, Cavad qalsaydı, həmin epizodlarda Kəpəz gol vura bilərdi. Sanki bu futbolçu bişməyib, biraz fiziki göstəriciləri bir o qədər də yaxşı deyil, biraz ləngdir. Niyani, məsələn, həftələr də artıq yoxdur. Əvəzəcə heyətə göndərmişdi Adil Şükürov, mən bilən. Kəpəz mütləq gələn il komandanı genişləndirməlidir. Bu baxımdan Turan Tovuzdan məncə nümunə götürməlidir. Yəni, hər baxımdan bir mövqeydə çox futbolçu oynamalıdır. Bayaq Turandan danışanda təsəvvürə dağıdıcı dayaq yarı müdafiəçi dediyimiz 6 nömrə oynayan 3 futbolçusu yoxdur. Marak Validze aylardır yoxdur, Fərid Yusifli, Veysel Rızaev. Amma yenə də əlindəki o mərkəz yarı müdafiəçinin hesabına Ayxan Abbasov nəsə o boşluğu qismən də olsa doldura bilir. Amma burada bir Amil Yunanov çıxır və görürsən ki, onun əvəzinə meydana çıxan cavan futbolçu o boşluğu doldura bilmir. Belə
Vaxtımız doldu. Yekunlaşdırmalıya təşəkkür edirəm əmin. Fikirlərinə görə. Əziz tamaşaçılar, bizə baxdığınız üçün təşəkkür edirik. Verilişimizin növbəti buraxılışı gələn həftə bazar ertəsi efirdə olacaq. Sağ olun, salamat qalın.